Salam əziz şagirdlər. Bugün mən Azərbaycan dili 7-ci sinif dərsində olan yeni bölməmizdə zamanın idarə olunması mətnini tapşırıqlarını izah edəcəm. Gəlin başlayaq. Tapşırıq 1. Altından xətt çəkilmiş cümlənin ifadə etdiyi fikri aydınlaşdırın. Gəlin həmin cümləyə baxaq. Zaman isə heç vaxt lövbər salmayan sürətli gəmiyə bənzəyir. Yəni burada demək istəyir ki, biz zamanı sanki su kimi axıb getdiyini bilir. Yəni, zaman sürətli gəmiyə bənzəyir. Yəni, gəmilər sürətli gedərkən onu biz bilmirik də, yəni, necə sürətli getdiyini. Yəni, zaman da o kimidir. Zamanı sürətli gəmiyə bənzədik. Bu mənanı verir. Sonra, tapşırıq 2. Aşağıdakı başlıqların mətnin hansı hissəsinə uyğun gəldiyini müəyyənləşdirin. Aha, vaxt doğruları. Gəlin, əvvəlcə, mən burada öz kitabımda qeyd eləmişəm, dəftərində qeyd eləmişəm daha doğrusu. Deməli, burada, bura uyğun gələcək vaxt doğruları. Bəzən vaxt azlığından şikayətlənirsiniz. Lakin vaxtı sizdən uğurlayanlar var. Yəni, mən burada vaxt doğruları adını əsasən bu hissəyə uyğun gətirmişəm. Yəni, bu hissəyə daha çox oxşayır. Bu hissəyə belə ad vermək olar, vaxt doğruları. Sonra, ikinci sözümüz. Zamandan səmərəli istifadə edək. Bu adı da mən bu hissəyə vermək istəyərdim. Daha çox bu hissəyə uyğun gəlir. Zamandan səmərəli istifadə edək. Sonra, digər sözümüz robot olmayın. Daha çox bu hissəyə bənzəyir. Yəni, həmin adı bu hissəyə vermək olar. Bənzəyir deyəndə bu hissəyə vermək olar həmin adı. Robot olmamaq. Sonra, digər sözümüz. Sürətlə axıb gedən zaman. Sürətlə axıb gedən zaman onu da bura aid etmək olar, həmin adı bura vermək olar. Bu hissəyə həmin ad daha çox uyğun gəlir. Deməli, sürətlə axıb gedən zaman. Digər sözümüzə də baxaq. İş və zaman nisbətində keyfiyyəti üstün tutun. Burada, deməli, bunu da ardı bu səhifədədir. Daha çox bu hissəyə uyğun gəlir, yəni aşağıda daxil olmaqla bu hissəyə daha çox uyğun gəlir. Zaman idarə etməyi bacaran insan məqsədə doğru yolunu planlaşdıran və bunun üçün lazım olan zamanı ayırmağa bacaran insandır. Bu hissəyə, yəni bunun ardına da uyğun gəlir və bütünlər ardarda da. Aha, tapşırıq 3. Aşağıdakı hekayəni mətnin hansı hissəsinə əlavə edərdiniz? Mən bu hissəni 5-ci hissəyə əlavə etmək istəyərdim. Yəni, daha çox ora əlavə etmək istəyərdim. Və siz də öz fikirlərinizi, yəni, bu hissəni öz deyənizə uyğun da hansı hissəyə istəsəniz, orada əlavə edə bilərsiniz. Mən 5-ci hissəyə əlavə etmək istəyərdim. Sonra, tapşırıq 4. Verilmiş aforizmlərdə ifadə olunan fikirlərə münasibətinizi bildirin. Siz bunu daha çox sinifdə etməlisiniz, amma yenə də mən deyəcəm. Gəlin oxuyaq cümlələri. Adi insan zamanını necə öldürəcəyi, bacarıqlı insan isə zamanını necə qazanacağı haqda düşünür. Yəni, burada demək istəyir ki, adi insan nə eləcəyini bilmir. Bilmir ki, yəni, İstəyir ki, zaman tez axıb geçsin. Yəni, necə deyərlər, qısa, yəni məcazi mənada desək, məcazi yəni lor dildə desək, sizin başa düşəcəyiniz dildə desək, bu insan istəyir ki, gecə tez düşsün, yataq, yəni belə mənada demək olar. Yəni, o insan istəyir ki, zaman tez axıb geçsin, yəni onun tənbəldir, yəni tənbəllər həmişə belə istəyir. Ancaq bacarıqlı insan isə nə isə məşğul olmaq istəyir. İstəmir ki, zaman
tez axıb getməsin. Yəni onlar da belə düşünür. Yəni o da onda maraq var da, yəni nəyləsə məşğul olmaq istəyir və yaxud da ki məşğul olmaq istəyir deyəndə, yəni istəmir ki zaman tez axıb getsin. Bu cür desək. Vaxt azlığından ən çox şikayət edənlər zamanlarından ən pis formada istifadə edənlərdir. Yəni biz istəmirik, yenə deyirəm, biz istəmirik ki heç vaxt zaman axıb getməsin. Yəni gözümüzü açıb yumuruq, yəni məcazi məndəsə gözümüzü açıb yumuruq, gecənin düşməyinlə səhər açılmağı bir olur. Yəni belə dildə desək, vaxt azlığından ən çox şikayət edənlər zamanlarından ən pis formada istifadə edənlərdir. Yəni biz əsasən zamanın qədrini bilməliyik. İndi tapşırıq 5. Tapşırıq 5-i siz videonun sona qədər izləyərkən görəcəksiniz. Mən orada qısa video şəkildə hazırlamışam. Tapşırıq 5-ə aid qısaca da olsa esse yazmışam. Videonun sonunda görə bilərsiniz. Videonu təbii ki də axıra kimi izləməlisiniz. Tapşırıq 6. Mətndə göy rənglə verilmiş sözlərin cümlədə hansı mənaçaları bənzətmə, səbəb, zaman, vasitə və s. əmələ gətirdiyini müəyyənləşdirin. Bu qaydaya aiddir. Qaydamız da olur qoşma. Qoşma köməkçi nitq hissələrinə aiddir. Biz bugünə kimi əsas nitq hissələrini keçmişdik. Əsas nitq hissələri isim, sifət, feil, say, əvəzlik və zərf. Bunlar əsas nitq hissələridir. Köməkçi nitq hissələri isə qoşma, bağlayıcı, ədat, modal sözlər və nidə. Bunlar köməkçi nitq hissələrinə aiddir. Bunlardan biri də qoşmadır. Qoşma ismin, adlıq, yiyəlik, yönlük və çıxışlıq hallarında olan sözlərə qoşularaq müəyyən mənaçaları yaradır. Məsələn, evə kimi, səndən başqa, bunun üçün və s. Yəni, qoşmanın da özünə aid necə desək, sözləri var. Yəni, qoşma da məna növlərinə, adlıq və məna növləri var, işləndiyi hallar var, yəni sözlərin işləndiyi hallar var. İndi mən başa saldıqca siz də biləcəksiniz ki, qoşma nədir. Qoşmanı başqa köməkçinin qisələrindən fərqləndirən əsas cəhətlərdən biri onun qoşulduğu sözlə birlikdə cümlə özü olmasıdır. Məsələn, sənin üçün darıxıram. Burada üçün qoşmadır. Qoşmaların hamısı quruluşca sadə olur. İsmin halları ilə işlənməsinə görə qoşmalar aşağıdakı qruplara bölünür. Adlıq və yiyəlik halla işlənən qoşmalar üçün, ilə, lalə, qədər, kimi, tək, ca və s. Yəni, bunlara da aid haqqında, haqda, bunlar deyən onlara aid sözlərdir. Yönlük halla işlənən qoşmalar qədər, kimi, dək, can, tərəf, sarı, doğru, qarşı, görə, aid, dair, əsasən, xas, məxsus və s. Çıxışlıq halla işlənən qoşmalar əvvəl, qabaq, sonra, bəri, başqa, savayı, qeyri, ötürü, özgə, əlavə, sarı və s. Qoşmaların məna növləri. Qoşmalar yaratdıqları məna çalarlarına görə aşağıdakı məna növləri yaranır. Yəni, qoşmada məna növləri var. Gəlin baxaq həmin məna növlərinə. Bilgəlik, vasitə, alət. Məna növüdür. Deməli, qoşmanın 9 məna növü var. Onlardan biri bilgəlik, vasitə, alətdir. Qoşma ilə lalə. Yəni, bunlar bilgəlik bildirəndə ilə, lalə və car şəkilçiləri ilə işlənir. Və işləndiyi halda olur adlıq, yiyəlik hal. Car şəkilçisinə aid, məsələn, yol boyunca şagirdlər söhbət etdilər. Digər məna növü zaman. Zamana aid olan sözlər, yəni zamana aid qoşmalar, əvvəl, qabaq, sonra, bəri. Bu sözlər zamana aid qoşmalardır. İşləndiyi hallar isə, yəni bu sözlər, bu qoşmalar, zamana aid qoşmalar
çıxışlı halda olur əsasən. İndi biz tapşırıqları işlədikcə görəcəyik. Məsəl üçün, səndən qabaq mən gəldim. Gördüyünüz kimi burada səndən sözündə dan-dən şəkilsiz işlənir. Deməli, həqiqətən də çıxışlı halda işlənir. Məsafə bildirməsi. Məsafə bildirəndə kimi, qədər, dək, can. Bu şəkilçilərlə işlənir. Və bu, daha doğrusu sözlərlə, bu qoşmalarla işlənir. Məsafə bildirərkən bu qoşmalar işlənir. Kimi, qədər, dək, can. Bu qoşmalar isə yönlük halda olur. Əsasən, yönlük halına birlikdə işlənir. Məsələn, mən məktəbə qədər gedirəm. Burada artıq məsafə bildirir. İstiqamət. İstiqamətə, istiqamətlə işlənən qoşmalar sarı, tərəf, doğru, qarşı. Bu qoşmalarla işlənir istiqamət bildirəndə. Və işləndiyi hal isə olur yönlük hal. Məsəl üçün, bizə sarı gəl. Gördüyünüz kimi burada sarı işlənir və həqiqətən də yönlük haldadır. Bizə sözü burada yönlük haldadır. Sonra, bizə sarı gəl, bizə tərəf gəl, bizə doğru gəl, bizə qarşı gəl. Bu sözlərlə də əvəz edə bilərik istiqamət bildirəndə. Bənzətmə. Bənzətmə kimi, qədər, tək, ca, təki. Bu sözlərlə işlənir. Bənzətmə, daha doğrusu bu qoşmalarla işlənir. Və işləndiyi hallar olur adlıq, yiyəlik hal. Bənzətməyə aid də deyə bilərik ki, məsəl üçün, quş tək. Məsəl üçün, filan kəs sevindiyindən quş tək uçurdu. Quş kimi uçurdu və yaxud da ki. Gördüyünüz kimi burada kimi işləndi. Sonra, fərqləndirmə. Fərqləndirmə hansı qoşmalarla işlənir? Başqa, savayı, özgə, qeyri əlavə bu sözlərlə işlənir. İşləndiyi hal isə olur çıxışlı hal. Fərqləndirməyə də aid deyə bilərik ki, səndən savayı hamı gəlib. Və yaxud da ki, səndən özgə hamı gəlib. Yəni, bu sözlərlə də əvəz etmək olar. Səndən başqa hamı gəlib. İstinad bildirəndə. İstinad bildirəndə bu qoşmalar görə əsasən qoşmalar işlənir və işləndiyi halda olur çıxışlı hal. Səbəb məqsəd bildirəndə bu qoşmalar işlənir. Üçün, görə, ötürü, sarı, üstündə, uğrunda, naminə. Və işləndiyi halda yüyəlik, yönlük, çıxışlı hal olur. Aidlik bildirəndə nəhayət ki, sonuncu məna növü aidlikdir. Aidlik bildirəndə də dair, aid, xas, məxsus, haqda, barədə bu qoşmalar işlənir. İşləndiyi hal isə olur yönlük, yiyəlik, adlıq hal. Biz sadəcə qoşmanın məna növlərini öyrənməliyik. Qoşmanın omonimliyi, sinonimliyi də var və onları gələcək dərslərdə izah edəcəm. Biz sadəcə hələlik qoşmaların məna növlərini öyrənməliyik. Məna növləri dediyim kimi 9 dənədir. Bayaqlarını da izah etmişdim. Siz onların daha doğrusu məna növlərinə aid işlənən qoşmaları əzbərləməliyik və işləndiyi halları bilməliyik mütləq. Deməli, 6-cı tapşırıqda görəndə verilmiş sözlərə baxaq. Aha. Belə vəziyyətə düşməmək üçün. Buradakı üçün məqsəd bildirir. Məqsəd bildirir. Səbəb məqsəd bildirir. Dedik ki, səbəb məqsəd bildirəndə də işlənən qoşmalar üçün, görə, ötürü, sarı, üstündə, uğrunda, naminə. Sonra ilə. Buradakı ilə də birgəlik bildirir. Sonra birgəlik bildirir. Mükafat kimi. Burada elə cümlədən də bilinir ki, mükafat kimi bənzətmədir. Sonra vaxt bitən kimi. Burada məsafə bildirir. Məsafə bildirəndə də işlənən qoşmalar kimi, qədər, dək, can. Və burada yönlük halda, işləndiyi halda yönlük halda olur. Deməli, vaxt bitən kimi burada da artıq məsafə bildirir.
Sonra tapşırık 7. Verilmiş sözleri müvafiq cümlelerde yerine əlavə edin ve onların yarattığı mənaçalarını izah edin. Baxaq, birinci cümlemiz. Səndən əvvəl mən danışmışam. Burada əvvəl sözü işlənəcək. Səndən ötürü darıxıram. Ötürü sözü işlənəcək. Şəhərə çatan kimi ilk növbədə Şəhidlər Xiyabanını ziyarət etdi. Körpə əllərini anasına doğru uzatdı. Sonra qoşmanı izah etdim. Tapşırıq 8. Qoşmaları tapın və uyğunluğu müəyyən edin. İnternetdən Qarabağa dair xeyli material tapdım. Biz dedik ki, aidlik bildirəndə dair, aid, xas, məxsus, haqda, barədə. Bu sözlər işlənir və buradakı dair sözü də aidlik mənasını bildirir. O, ailəsi ilə başqa şəhərə köçüb. Burada birgəlik mənasını bildirir. Bəzi adamlar müəllifin səhvini tutmaq üçün kitab oxuyurlar. Burada da səbəb, məqsəd mənasını bildirir. Aydın sevincindən quş kimi uçmaq istəyirdi. Burada da bənzətmə mənasını bildirir. Sonra, dünəndən bəri yağan qar yeri yurdu ağ örtüyə bürünmüşdü. Burada da zaman mənasını bildirir. Tapşırıq 9. Cümlələrdə nöqtələrin yerinə uyğun gələn qoşmaları əlavə edin. Eldardan başqa heç kim gəlməmişdi. İllərdən bəri onunla görüşməmişdi. Ana qəhrəman oğlu üçün fərq edirdi. Düşmənə qarşı nifrətim daha da artdı. Onunla qarşılaşdığım üçün sevinirdi. Qarabağ məsələsinə dair görüş keçirildi. Onun kimi rejissor az tapılar. Yağışdan sonra güclü külək başladı. Sonra tapşırıq 10. Hansı cümlədə görə qoşması istinad, hansında isə səbəb məqsəd ifadə edir? Gəlin A bəndini yəni oxuyaq. Bəndini deyəndə, yəni cümləsini oxuyaq. Plutarxa görə Makedoniyalı İskəndər 356-cı ildə anadan olmuşdur. Burada istinad bildirir. İstinadda da istinad bildirəndə görə və əsasən qoşmalar işlənir. Gəlin indi isə burada Plutarxa görə sözündə görə sözünü əsasən sözlə əvəz edək. Plutarxa əsasən Makedoniyalı İskəndər 356-cı ildə anadan olmuşdur. Həqiqətən də istinad bildirir. Müsabiqəyə yaxşı hazırlaşmadığına görə mükafatsız qaldı. Burada isə səbəb bildirir. Səbəb məqsəd bildirir. Sonra tapşırıq 11. Qoşmaların aid olduğu sözlərə müvafiq hal şəkilçiləri artırmaqla cümlələri köçürdü. Mənim üçün bu məsələnin həlli vacib idi. Üçün dedik ki, yiyərik halda olanda işlənir. Üçün sözü yiyərik halda olanda işlənir. Burada da məsbiyyət olduğu üçün mənim üçün olacaq. Mənim üçün də burada həqiqətən yiyərik haldadır və olacaq mənim üçün bu məsələnin həlli vacib idi. Səndən başqa. Başqa sözündə də, yəni başqa qoşmasında da çıxışlı hal işlənir. Səndən başqa halımı kimsə bilməz. Şəhərə kimi maşınla getdik. Şəhərə kimi maşınla getdik. Dünənə qədər onun haqqında yüksək fikirdə idim. Dayım iti addımlarla bizə tərəf gəldi. Artıq bu istiqamət bildirir. Sonra 2 ildən bəri görmədiyi doğma şəhərə çatmışdı. Bəri burada da zaman bildirir. 2 ildən bəri. Və çıxışlı halda işlənir. Ondan başqa
Heç kəsin bu hadisədən xəbəri yox idi. Sonra, tapşırıq 12. Cümlələrdə qoşmaları tapın və onların yaratdığı məna çalarını müəyyən edin. Yetişmək üçün meyvənin günəşə, cavan məsləhətə ehtiyacı var. Burada yetişmək üçün qoşmadı və bənzətmə olur. Yetişmək üçün. Sonra, bütün uğurlarıma görə gənclikdə çəkdiyim acıq və əzablara borcluyam. Uğurlarıma görə. Burada isə istinad bildirir. Azadlıq yoxa çıxandan sonra yalnız ölkə qalır. Vətən isə artıq yox olur. Çıxandan sonra burada zaman bildirir. Başqasının səhvinə dözsək də öz səhvimizə qarşı amansız olmamalı. Amansız olmalıyıq daha doğrusu. Qarşı burada əslində istiqamət bildirir. Sadəcə burada yox deyəndir. Yəni qarşı əslində qarşı sözü istiqamət bildirir. Sadəcə burada ziddiyyət mənasında olur. Sonra odunçuya gücdən əvvəl təcrübə lazımdır. Burada isə gücdən əvvəl zaman bildirir. Sonra tapşırıq 13. Altından xətt çəkilmiş hansı söz qoşma deyil? İnsanın əzəməti onun boyu ilə. İlə sözü burada qoşmadır. Ölçülmədiyi kimi. Kimi burada qoşmadır. Millətin əzəməti də. Burada əzəməti də sözündə də qoşma deyil. Onun sayı ilə ölçülmür. İlə burada, ilə sözü burada qoşmadır. Sonra tapşırıq 14. Müşahidələrinizə istinad edərək aşağıdakı qaydaları tamamlayın. Tərəf, doğru, qarşı, sarı qoşmaları yönlük halda olan sözlərə qoşulub istinad mənası əmələ gətirir. Əvvəl, sonra, qabaq, bəri qoşmaları çıxışlıq halda olan sözlərə qoşulub zaman mənası əmələ gətirir. Qədər, kimi, dək, can qoşmaları isə yönlük halda olan sözlərə qoşulub məsafə mənası əmələ gətirir. Bugünlük bu qədər. Artıq dərslərimiz bitdi. Sizə də dərslərinizdə uğurlar arzulayırıq. Gələn videolarımızda görüşənədək. Əgər bu cür videoların davamını istəyirsinizsə, videolarımıza like atmağı və kanalımıza abunə olmağı unutmayın. Çalışma 5-i də dediyim kimi videonun sonuna qədər izləsəniz görərsiniz.